Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Azərbaycanın əməkdar artisti infarkt keçirdi, vəziyyəti ağırdır. Ötən gecə Vahid müəllimin gözlənilmədən vəziyyəti ağırlaşdı. Məlum oldu ki, o infarkt keçirib. Dərhal təcili tibbi yardıma zəng vurdum. O ilkin müdaxilədən sonra klinikaların birində anji olundu. Hazırda vəziyyəti ağır olaraq qalır. Sfera az xəbər verir ki, bu sözləri 70 yaşlı əməkdar artist Vahid Əliyevin həyat yoldaşı Tamilla Əliyeva bizim medianın əməkdaşı ilə söhbətində deyib. Tamilla xanım bildirib ki, həyat yoldaşı yaxın günlərdə ürək əməliyyatı keçirəcək. Səhər saatlarında müayinələrdən keçmək üçün onu klinikaya apardım. Bütün analizləri yoxlanıldı. Həkimlər mənə söylədilər ki, o hələ 10 gün xəstəxanada qalacaq. Qanı durulmalıdır ki, bundan sonra onu əməliyyata götürsünlər. Yalnız bundan sonra o ürəyindən əməliyyat olunacaq.